Qəzzada İsrail və Həmas arasında gedən müharibə fonunda bölgədə gərginlik artdıqca, İsrail qoşunları ölkənin Livanla şimal sərhədi yaxınlığında tezliklə hərəkətə keçəcək. Müvafiq açıqlama ilə İsrailin Müdafiə Naziri Yoav Qalan çıxış edib. Çox yaxında hərəkətə başlayacaqlar. Beləliklə, şimalda qüvvələr güclənir. Ətrafdakı qüvvələr döyüş meydanını tərk edərək şimala doğru irəliyir və bundan sonra olacaqlara hazırlaşır, deyə Qalant bildirib. Bu arada NBC News-un məlumatına görə İsrail, Amerika Birləşmiş Ştatları, Misir və Qətər Parisdə keçirilən görüşdə Qəzza zolağında Həmas tərəfindən saxlanılan girovların azad edilməsinə dair yeni sazişi razılaşdırıblar. The Jerusalem Post qəzeti isə bildirib ki, Həmas Qəzzada saxlanılan girovların azad edilməsi ilə bağlı ilkin təklifi rədd edib. Səbəb kimi isə Parisdə razılaşdırılmış sazişin daimi atəşkəsi nəzərdə tutmaması göstərilir. Yeri gəlmişkən İsrail hərbçilərinin Qəzzaya son hava zərbələri nəticəsində azı 20 mülki şəxs həlak olub. Onların əksəriyyəti qadınlar və uşaqlardır. Bu barədə Fələstinin Vəfa Agentliyi məlumat yayıb. Bildirilir ki, İsrail aviasiyası Sabra bölgəsindəki yaşayış binasına, həmçinin Qəzza zolağının mərkəzi hissəsindəki Nüseyrət qaçqın düşərgəsinə zərbələr endirib. Bundan əlavə İsrail ordusu Qəzzanın cənubundakı Xan Yunis şəhərinin ətrafını atəşə tutub. İordan çayının qərb sahilində də vəziyyət gərgin olaraq qalır. Əl-Cəzirə telekanalının məlumatına görə, Cenin qaçqın düşərgəsi yaxınlığında yerləşən İbn Sina xəstəxanasına hücum zamanı azı 3 Fələstin vətəndaşı İsrail xüsusi təyinatları tərəfindən güllələnir. Əl-Cəzirə qeyd edir ki, İsrail qoşunları düşərgələrdə insanların hərəkətini məhdudlaşdırır, ağır hərbi texnika və buldozerlər isə şəhər infrastrukturunu, asfaltlanmış yolları, su sistemlərini, elektrik və rabitə xətlərini məhv edir. Xəbər Əliyeva, Fərdə Abbasova, ATV Xəbər.